problemimiz 2010-cu ildə Xalqbankı Mingəçevir filialına kredit götürmüşəm. 19.166 manat. Məyyən evdə də evin işləri ilə əlaqədar, ailənin işi ilə, problemi ilə əlaqədar həmin pulu götürmüşəm. Sonra pulu götürəndən sonra biraz gecikməm oldu. Onda səbəb orada məhkəmə aktlarında da var. Orada iş yerinin bağlanması, biz məktəbdə işləyirdik. O vaxt orta məktəbdə mən özüm məktəb direktor olmuşam, ailəm, uşağım, orada müəllim işləyibdi. Həmin pulu aybay ödəməyə 30%-dan ödəmək üçün çatırdı. Bu məktəb birdən-birə o uşağın olmamağı ilə bağlı məktəb bağlandı. Məktəb bağlanandan sonra bir xeyli bankın pulunu ödəyə bilmədik. Haradasa biz 8 ay, 7 aydan artıq ödəyə bilmədik. Bunda bankın Mingəçevir filialı, Xalqbankı Mingəçevir filialı götürdü bizi, verdi məhkəməyə. Məhkəmə də 2010-cu ilin sentyabr ayında qərar verdi. Bank, Xalqbankın Mingəçevir filialının iddiasını təmin elədi və evi göndərdilər hərraca, alqı satqıya. Evi hərraca göndərdilər, mən də pulu ondan bir neçə ay keçəndən sonra əlimə düşdükdən ödədim. Bir də baxdım ki, işlə keçəndən sonra bizim xəbərimiz olmadan, heç bir məlumatımız olmadan evi göndərdilər Külək İməmcədə, Bakı hərracıdə arasında. Ev alqı satqı olunub, keçirdi bankın balansına. Məndən pulu ödətdiriblər, evi də oradan götürüblər. Mən bu məsələ ilə bağlı getdim o mərkəzi banka, Xalqbankın mərkəzi ofisinə. Bakıda. Bakıda. Orada da problemli şöbənin müdürü qəbul elədi. Getdim, söhbət elədim, dedim, bəs mən burada pulu ödəyirəm. Siz də bankdan nədir, evi salmışsınız bankın balansına. Bu nətər olan işdir, həm pulumu almışsan, həm evi. O da mənə, bu filialın müdürü də söz verdi. O da dedi ki, yox, burada bizim ev almaq söhbətimiz yoxdur. Sən pulu ödə, qətnamədə var 21.744 manatı. Ödüyüb qutarandan sonra heç bir yerə də şikayət eləmə. 21.744. Bu pulu ödüyüb qutarandan sonra sənin evinin sənətini də biz verəcəyik. Ondan sonra evi də qaytaracaq, burada ev almaqda söhbəti yoxdur. Heç bir yerə də şikayət sad eləmə. Mən də gözlədim, elə gözlədim də bu mənada ki, ödəyirəm bir ücdən. Axır 21.744 manatı 2014-cü ilin fevral ayında ödədim, qutardım. Mən qutarmalıydım 2012-də 2013-cü ilin dekabrına yox, 14-ün fevralına çəkdi qutarmağım tamam. Ödədim o 21.744-ü qutardım. Getdim bankın müdürünün, filialın müdürünün yanına, Anar Məmmədovudur. Müraciət elədim ki, qardaş, mən həmin məbləği qutarmışam, ödəmişəm. Mənim evimin sənətin. Bu səfə qayıtdı ki, yox, mən, biz onu verə bilməyəcəyik, gərək məhkəmə yolundan ola, filan ola, beyman ola. Əkşi, nətər bəs, biz söhbət eləmişik, mən bir belə pulu ödəmişəm, sənin problemli şöbənin müdürü ilə də mənə bu sözü bu da verib, dedi, yox, onu ancaq məhkəmə yoluna qaytara bilərsin. Mən də getdim bu məhkəmə yolunu deyəndən sonra məhkəməyə ərizə yazdım. Müraciət elədim ki, bəs mən evin ödənişini qutarmışam, evin sənətini qaytarıb ala bilmirəm. Bunun inzibatı mülkü məhkəmə birinci distansiya deyir ki, yox, bizə yox, get inzibatı iqtisad məhkəməsinə şikayət elə. Getdim, ora şikayət verdim. Orada sentyabr ayında bizim xeyrimizə, mənim yəni iddiamı təmin elədilər bizim evin qayıtmasını filanı. Hələ orada da qeyd eləyiblər, burada qətnamələr də var hamısında. 6.991 manatda məndən artıq pul alıblar. O ödəniş vaxtı. O qərar əsasında, qabaqçı qərara verdiyi ilə. Keçməyə görə. Hə. 6.000, yox, keçmə söhbəti yoxdur. Məndən artıq alıblar, bunları ödətdirir. İndi bir şey soruşum sizdən. Siz pulu, müqaviləni dollarla bağlamışsınız, manatla. Manatla, o vaxtı dollar söhbəti yoxdur. 2010-cu ildə mən götürəndə, onda belə bu dolları elə oynamırdı aşağı-yuxarı, yəni orada o vaxtda manatını elə götürmüşəm. İnzibatı məhkəmə bu qərarı verəndən sonra iş getdi, düşdü korrusiyaya. Yəni İnzibatı məhkəmə həmin qərarda yazmışdı ki, bunlar vətəndaşdan artıq pul alıblar, korrusiya eləyiblər bu bank.
Məni korrupsiyadan çağırdılar. Getdim ora, orada da izahat verəndə indi oranın işçisi də polis işçisidir. İndi bilmirəm vallahi ta. Zvaniyasından prokuror işçisidir. Belə soruşdu, dedim ki, mən vallahi götürmüşəm, ödəmişəm. İndi də mənim evin sənətimi vermirlər. Bax belə məhkəmədə baxıb bu qərarı verib. Orada da mənə dedilər ki, bu 6.991 manat sənin o şəxsi pulundur. Artıq alsanlar. Gedən ki, o pulu götürürsən, sonra da məhkəmə baxsın, qutarsın, biz işi dayandırıq. Məhkəmədən sonra baxırıq. Haqqazmasa bunlar da oradan tapsırtırlar, nağarıflasa bu işi orada baxmadılar, dayandırdılar. Bunlar indi özlərinin o vəziyyətdə qutarmaq üçün. Dedilər ki, güya mənim adıma depozit açdılar. Mənim də xəbərim yoxdur heç. Depoziti mən neyirəm, mən ödənişimi ödəyə bilmirəm. Burada depozit açmağa mənim tərim yoxdur axı. Nəsə, qayıtdım, gəldim. O pulu çox gec aldım. Mən iki dəfə, üç dəfə məktub yazdılar. Ki, gəl o pulumu götür buradan. Axır, bəli, axır yekunda məhkəmə qərarlarından sonra o cümlədən mən getdim müraciətə ki, görüm bu nə cür alınır, ta bu nə tər olandı, bunun sonra sabahı deyəndə getdim, gedən kimi filial müdürü gətirdi həmin pulu, sahib qoyub qırağa, sıraz gətirdi, verdi. 6.691 manat əvəzinə, 6.991 manat əvəzinə 6.684 manat mənə pul verdi. Qaytardı, verdi, götürdüm, gəldim. Sonra üstdən az keçmədi, Bakıdan hərək saldılar onların mərkəz bankına ki, yox, bunun hələ bizə 52 min borcu var, 30 neçə min borcu var. Bunlar hərək şərşəmətə başladılar. Gəldi onun nümayəndəsi burada iddia ərizəsi yazdı ki, yox, olmaz, belədir, filandır. Mən də bütün o iddiamı təmin... Çeklər dururdu mu? Durur. O çeklər burada da var, onlara da vermişəm, məhkəmələrdə də var, hamısında var. Nəysə, bunları da bu söhbətdən sonra... Mən bu söhbəti deyiləm, ancaq mən onu demirəm ki, bunlar vətəndaşı işləmirlər. Məhkəmə hakimləri də həmişə onların sözünü deyir. Hansı hakimə müraciət eləsələr, hansı işi düşsə hansı hakimə, onların işini həll eləyirlər, yerinə yetirirlər, vətəndaşları düzgün işləmirlər. İndi ev bizə əlimizdən almaq istəyirlər, sənət təzdən? Evi indi təzdən əlimizdən almaq istəyirlər. Evin sənəti bizdədir. Evin o girov qoyulan çıxarışını da mən geri almışam. Qətnamələrlə, buranın icra şöbəsi məktub göndəribdir, icra eləyib, məktub onun birinci çıxarışında almışam, sonra da bağışlama eləmişəm, bağışlama çıxarışı da bizdədir. İndi problem nədir? Problem İndi problem təzədən verir məhkəməyə bizi, bank. İddia qaldırır ki, yox, ev təzədən qayıtmalıdır balansa. Səbəb nə göstərir? Səbəb göstərir ki, icra, nədir, Kürək MMC alqı-satqı idarəsi yoxdur. O alqı-satqı idarəsi güya evi satıb, Bankın balansına salıb, bunlara pul verməyib. O 17.212 manata evi qiymət satıblar, bankın özünə, balansına qaytarıblar. İndi bu pulu deyir, bizə verməyibdir. Həmin 17.212 manata. Təzədən ev düşməlidir balansa, evə görə mən bir də pul ödəməliyim 17.212 manat. İndi burada bir məsələ çıxır ortaya ki, axı bunu sən hər rəcə niyə göndərmirsən ki, sən də alqı-sat qolunda da sana pul verməyə? Sən özün alqı-satqı eləmirsən ki, mənim xəbərim olmayıb. Mən evi satmırdım ki, sana gətirəm, evi verəm, apar, satasan, sadə pul verməyələr ya verələr. Siz bilirsiniz, bu əslində səbəb deyil. Yəni, bu cür primitiv indi, səbəb göstərilər axı. Yəni. İndi bunlar səbəbi belə göstərir. Amma məhkəmə hakimlərdə onların dediyin sırada həll eləyir, deyir, hə, belədir. Dəfələrlə indi bu son iddialarını təmin eləyibdir. Məsələn, bu yaxın vaxtlarda apellyasiyada. İki Hakim, onun kollegiyada, o apellyasiya hakimləri üç nəfər otururlar. İki hakim, bir işə bax, bizim bax bu mülk işinə. Bunun biri bizim xeyrimizə qərar verib. O qeyrində oturan, o üçüncü. Sonra prosesdə başqa, o, buradan gedən qərardan baxılmasında götürüb onların xeyrinə qərar verib. Qardaş, bu məhkəmə qərarı, bunlar hamısı hüquqşünasında bu məhkəmə işini oxuyan ədliyyəçilərdir. Bu qərar kiminsə hakimlik eləyəndə dəyişir, kimsə bu deyəndə başqa cür olsun, o birisi deyəndə başqa cür olsun. Bu dəyişib başqa cür qərar. Biz orada tələb edirik, ay kişi, bunu niyə sən belə verirsən? Gözümüz görür də, bunu biz bu işin içində gəlir yüzübəri. Yox, deyir, belədir, belədir. Harada budur, 9 ildir müraciət eləyirəm, ərzə şikayət yazıram,
bütün Respublikanın o yuxarı məmurlarının hamısına. Heç birindən müsbət hal, müsbət cavab yoxdur. Heç ümumiyyətlə mən deyə bilərəm ki, bu məktubların heç biri ünvanlanan adamın özünə çatmır. O aşağıda indi bilmirəm, nə bilim orada o vətəndaşların qəbulu yerində, dəftərxanada, haradasa əllərinə keçir, oradan üstün yazırlar ki, göndərdik baxılmağa. Amma hara, kim baxacaq, nətər baxır bilmir. Yəni, burada çox böyük süründürməkçilik var. Biz bu saatları ailəvi, məcburi köşkün bir dəfə düşmüşük, ermənilər qovub bizi çıxardıb öz rayonumuzdan. İşğal edib Laçını 92-ci ildən məcburi köşkünük. Mingəçevirdə gəlib qohum, əqrəbə, nə bilim, bu dost, tanış, yaxın adamlar köməkləşib bir ev almışıq. İkinci dəfə Mingəçevirdən Xalqbank bizi qaşqın salmaq istəyir. Bax, biz indi bu müraciətimizi nətər eləyək, nə kimə eləyək ki, özdə Azərbaycan xalqının adını daşıyan belə bir bank bizi təzdən ikinci dəfə məcburi köşkün eləmək istəyir. Çox bunu biz şikayət eləyirik, müraciət eləyirik, heç baxan yoxdur. Mən də bu sonucu prosesdə də mən dedim. Dedim ki, onların nümayəndəsinə, dedim, ay bala, siz cavan adamlarsınız, bəlkə də düşünmürsünüz, dərk eləmirsiniz. Bizim dövlətimiz, dövlətimizin rəhbəri cənab İlham Əliyev bu saat məcburi köşkünlər üçün gecə-gündüz çalışır. Hər əki işləyir, narahatdır, bu neçə illərdir ki, o cümlədən xarici dövlətdən nə qədər köməkdarlıq edirlər ki, bu məcburi köşkünlərin vəziyyətini yaxşılaşdırarlar. Ev tikir verir, şərait yaradır, çörək pulu, ərzaq pulu verir, bütün köməkdarlıqları edir. Bəs sizin dünyadan xəbəriniz yoxdur, sən öz dövlətində görülən bu işlərdən xəbərin yoxdur. Sən üstəlik məcburi köşkün evin əlindən almaq istəyirsən. Heç bir borcum olmadan sən mənim bu evimdən nə istəyirsən gündə-gündə gəlib. İndi bunu biz deyirik, tələb edirik, tələb edirik. Məhkəmə hakimləri belə şeylərə baxmır.